Əhməd bəy Cavanşir Qarabağ xanlığının qurucusu Pənahəli xanın nəticəsidir. O Peterburqda hərbi təhsil alır. Həmin vaxt yalnız zadəgan ailələrinin övladları hərbi təhsil ala bilirdi. Əhməd bəy o dövrdə Rusiya imperiyasının apardığı savaşlara da qatılmışdı. Lakin dueldə aldığı yara onun hərbi xidmətini yarımçıq qoyur. Duel demişkən, maraqlıdır ki, Əhməd bəy Cavanşir bu dövrdə Lermontov və Puşkin kimi şairlərin əsərlərini Azərbaycan dilinə tərcümə edib. Lakin o, təkcə Rus ədəbiyyatı ilə kifayətlənməyib. Əhməd bəy hətta Hans Christian Andersenin nağıllarının tərcüməsi ilə də məşğul olub. O, dünya şöhrətli Danimarkalı ədiblə eyni dövrdə yaşayıb. Bu səbəbdən təxmin edə bilərik ki, uşaqlarımız ilk dəfə Andersenin nağıllarını məhz Əhməd bəy Cavanşirin sayəsində oxuyublar. Amma təbii ki, bu görkəmli şəxsiyyətin ən dəyərli əsəri Qarabağla bağlıdır. Əhməd bəyin 1747-ci ildən 1805-ci ilə qədər Qarabağ xanlığının siyasi vəziyyətinə dair əsəri xanlıq barədə ən müfəssəl məlumat verən mənbələrdən biridir. Əsəri onun qızı Həmidə xanım Cavanşir çap etdirib. Əsərdə Ağa Məhəmməd xan Qacarın hücumları Qarabağ xanlığının digər xanlıqlarla əlaqələri əks olunub. Əhməd bəy Azərbaycanın kəndli əhalisinin həyatına da müsbət mənada toxunmağı bacarıb. O vaxtlar həm Qarabağda, həm də Mil düzündə əsas problemlərdən biri su ilə bağlı idi. Əhməd bəy Cavanşir yeni su kanallarının qazılmasının təşəbbüskarı və icraçısı olub. Məhz onun sayəsində minlərlə insanın əkin problemi öz həllini tapa bilmişdi. Xalqımızın həm sadə, həm ziyalı təbəqəsinin inkişafında böyük xidmətləri olan bu şəxsiyyəti, Qarabağ xanlarının nəslindən olan Əhməd bəy Cavanşiri anmaq bizim üçün böyük şərəf idi.